Biz öyrənmişik ki, 5-də 2 kəsri və ya 5-də 2 kəsrinə oxşar kəsrlər 2 vur 5-də 1 kimi də təqdim oluna bilər. Hansı ki, eyni ilə bərabərdir 2 ədəd 5-də 1-ə. Deməli, 5-də 1 üstə gəl, 5-də 1. Və əgər biz xəyalımızda onu canlandırmaq istəyiriksə, gəlin burada düz bucaqlı çəkək və onu 5 bərabər hissəyə bölək. Bu 5-dən 2 hissəni təmsil edir. Bu 5-də 1 və bu 2-ci 5-də 1, hansı ki 5-də 2 deməkdir. İndi isə gəlin daha maraqlı bir şey haqqında fikirləşək. 3 vurulsun 5-də 2 nəyi bildirir? 3 vurulsun 5-də 2. Tövsiyə edirəm ki, videonu saxlayasız və bizim burada etdiyimiz əsasən bunun nəyə bərabər olduğunu düşünəsiz. Deməli, bir az öncə biz gördük ki, 5-də 2 elə gəlin bunu 3 vur 5-də 2 əvəzinə 3 vurulsun 2 vurulsun 5-də 1 kimi yazaq. Deməli, 3 vur 2 vur 5-də 1. Biz birinci 2 vur 5-də 1-i tapa bilərik. Sonra bunu 3-ə vura bilərik və ya biz birinci 3-ü vura bilərik. 2-yə, sonra isə 5-də 1-ə. Siz bunu eyni ilə 3 vur 2 kimi də görə bilərsiniz. Hansı ki, əlbəttə 6-dır. Ona görə də bu 6 vur 5-də 1 ilə eynidir. 6 vurulsun 5-də 1. Və əgər biz bunu yenidən vizuallaşdırmağa cəhd etsəydik, belə ki, bu tamdır. Bu, digər bir tamdır. Bunların hər biri 5 bərabər hissəyə bölünmüşdü. İndi isə onların 6-sını rəngləyək. Belə ki, bu 1-ci 5-də 1, 2-ci 5-də 1, 3-cü 5-də 1, 4-cü 5-də 1, 5-ci 5-də 1 və 6-cı 5-də 1. Biz 5-də 6 kəsrini bu cür göstərdik. Yəni, 3 vur 5-də 2 eyni ilə 5-də 6 kimi baxıla bilər. Və əlbəttə, 6 vur 5-də 1 və ya 5-də 6 kimi yazıla bilər. Buna görə də buna bərabər olur. Gəlin, eyni rəng ilə qeyd edək. İndi siz deyə bilərsiniz ki, biz 5-də 2 kəsrini 5-də 2 kimi yox, 5-də 1 üstə gəl, 5-də 1 kimi təsvir etsəyinə baş verər. Əla, gəlin cəhd edək. Belə ki, 3 vur 5-də 2 bərabərdir, 3 vur 5-də 1 üstə gəl 5-də 1. 5-də 2 elə 5-də 1 üstə gəl 5-də 1-ə bərabərdir. Belə ki, 3 vur 5-də 1 üstə gəl 5-də 1. Bu da eyni ilə bərabərdir, 5-də 1 üstə gəl 5-də 1. Üstə gəl 5-də 1, üstə gəl 5-də 1. Üstə gəl 5-də 1, üstə gəl 5-də 1. Deməli, bizim burada 6 ədəd 5-də 1-imiz var və biz mötərizələri nəzərə almadan bunların hamısını sadəcə üstə gələ bilirik. Bizim burada 1, 2, 3, 4, 5, 6 ədəd 5-də 1-imiz var. Bu, 5-də 6-ya bərabərdir. Bu da o deməkdir ki, 5-də 2 həqiqətən də 2 dəfə 5-də 1 və ya 2 vur 5-də 1 deməkdir. Və 3 vur 5-də 2 eynən 3 vur 2 vur 5-də 1 deməkdir. Bu məsələdə cavab 5-də 6 olacaq.